Elton Abdullayev 287 saylı məktəbin 8-ci sinif şagirdidir. Riyaziyyata marağı onda uşaqlıqdan olub. Olimpiyadaları isə 3-cü sinifdən qatılmağa başlayıb. İştirak etdiyi bir çox bilik yarışında qızıl, gümüş və bürünc medallar əldə edib. 4-cü qızıl medalını isə Birləşmiş Ştatlarda keçirilən riyaziyyat üzrə olimpiyadda qazanıb. Azərbaycanlı məktəblər müxtəlif ölkələrdən 2000-dən çox şagirdin qatıldığı yarışdan ümumilikdə 6 qızıl medalla vətənə qayıdıblar. Mənim 4 qızıl, 11 gümüş, 8 bürünc medalım var və bununla yanaşı 150-yə yaxın sertifikatım var. Olimpiyadadan bir gün qabaq dostlarımızla yığışıb biz bəzi sualları müzakirə edirik və məntiqi və qəliz suallar olur. Bu Kopernikus Riyaziyyat Olimpiyadasında 20 qapalı tipli sual və 5 açıq tipli sual var idi. Elə bu qızıl medal o 5 açıq tipli suala görə qazanmışam. Riyaziyyat çarəsində dünyaya göz açan Eltonun məhz bu ilmə yiyələnməsi də təsadüfi deyil. Həm valideynlərinin dəstəyi, həm də öz marağı sayəsində dünyanın bir sıra ölkələrində Azərbaycanı layiqincə təmsil edir, vətənə medallarla qayıdır. Mənim ilk qlobal raundum Singapurda keçirildi. Oradan ölkəmə 2 medalla qayıtdım. Biri gümüş, biri bürünc olmaqla. Daha sonra isə bu ilin yanvar ayında Vietnama getdim. FEMEO Riyaziyyat Olimpiyadasına. Orada da ölkəmi layiqincə təmsil edərək gümüş medallara layiq görüldüm. İyul ayında isə Amerikadakı Kopernikus Riyaziyyat Olimpiyadasına qoşuldum və qızıl medalla ölkəmi təmsil etdim. Məktəblinin gələcəyi üçün böyük planları var. Növbəti illərdə də beynəlxalq olimpiyadalara qatılıb ölkəmizi layiqincə təmsil etməyi hədəfləyir. Peşə seçiminə gəlincə Elton gələcəkdə özünü IT mütəxəssisi kimi görür.